Belə həyat sürməlidir. Yoxsa bir-birinə bu onu yedi, bu onu batırdı, bunu qırmayın ala bir-birinizi. Hamınız öləcəksiniz. Hamınız öləcəksiniz. Ömür ömür boyu sürməyəcək. Ona görə belə qardaşları dəstəkləyək. Mən istəyirəm ki Fuad qardaşım kimi həm politikada da adam olsun, həm biznesdə də olsun. Belə milli ruhda bütün Azərbaycanlıların bu gün sadəcə mübariz mənsubu bunu deyil. Bütün Azərbaycanlı bu kişiyə dəstək olmalı. Çox sağ olun. Və Azərbaycanda mən istərəm ki bunun öz televiziya kanalı olsun. Lazım olsa bunu bol üstü bütün maliyyələşdirməsini özü